Ədliyyə Nazirliyi mərkəzi və əlaqələndirici orqan qismində 34 ölkənin Ədliyyə Nazirliyi ilə bağlanan sazişlər çərçivəsində əməkdaşlıq edir. Ədliyyə orqanlarının 105 illiyini həsr edilən tədbirdə Ədliyyə Naziri Fikrət Məmmədov belə dedi. Bildirdi ki, əhalinin daha çox təmasda olduğu notariat orqanlarında rəsmiləşdirilən notariat hərəkətlərinin sayı 2003-cü illə müqayisədə dəfələrlə artaraq 4 milyonu ötüb. Ədliyyənin də müvafiq xidmətlər göstərdiyi asan xidmət çərçivəsində 18 milyondan artıq müraciətə baxılaraq vətəndaş məmnunluğuna nail olunub. Təqdim edilən sənədlərin 40%-dən çoxu asan xidmət mərkəzlərində fəaliyyət göstərən ədliyyə qurumlarının payına düşür. Aparılan ədliyyə islahatları çərçivəsində penitensiar xidmətin fəaliyyəti təkmilləşdirilir, məhkumların və təqsirləndirilən şəxslərin hüquqlarının etibarlı təmini, saxlama şəraitinin yaxşılaşdırılması, cəmiyyətə reinteqrasiya məqsədi ilə infrastruktur müasirləşdirilir. Artıq məhkumlar sərbəst şəkildə ailə üzvlərinin yaşadığı ünvanlara bir neçə günlük qısa müddətli səfərə buraxılırlar. Bundan əlavə, penitensiar xidmətin 24 saatlıq yeni çağrı mərkəzi sosial şəbəkə hesabları yaradılıb. Bir neçə gün öncə isə Umbakı qəsəbəsində yeni inşa olunan qarışıq rejimli müasir penitensiar kompleks istifadəyə verilib. Bölgələrdə də belə komplekslər tikilir. Tədbirdə Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev və Ali Məhkəmənin sədri İnam Kərimov çıxış edərək ədliyyə işçilərinin Peşə Bayramı günü münasibəti ilə təbriklərini çatdırdılar. İnsan hüquqlarının və qanunun aliliyinin təmin olunması sayəsində ədliyyə orqanlarının əməkdaşlarının uğurlu fəaliyyətindən danışdılar. Tədbirdə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə Heydər Əliyev və Azərbaycan Ədliyyəsi xüsusi kitabının hazırlandığı bildirildi. Ulu Öndər Heydər Əliyevin müəllifi olduğu Azərbaycanın ilk konstitusiyası qəbul olunub. Elmir Məmmədov, Mirəziz Mirəloğlu, Orxan Qayıbov, ASTV Xəbər.